Qarabağın səsi, musiqi ilə könüllərə yol alan canlı görüş. Şair İxtiyar Dönməz və Ülviyə Qasımovanın təqdimatında yayımlanan Qarabağın səsi musiqili proqramı Qarabağın zəngin musiqi irsini və söz sənətini bütün dünyaya çatdıracaq. Proqramda bölgəmizin sevilən xanəndələri, müğənniləri, musiqiçiləri və saz söz adamları Xarı Bülbül ansamblının müşayiəti ilə bir araya gələrək tamaşaçılara unudulmaz musiqi anları bəxş edəcəklər. Qarabağın nəfəsi, muğamın sehri və sazın ecazkar səsini bir arada yaşamaq üçün bizi izləyin. Hər həftənin bazar ertəsi saat 22:00-da canlı yayımda Qarabağın Səsi YouTube kanalında Qarabağdan dünyaya ucalan səsə siz də qoşulun. Axşamınız xeyir olsun, əziz izləyicilərimiz. 29 iyun 2026-cı il saatlar 22:00 göstərir. Söz verdiyimiz kimi gözəl qonaqlarımızla sizlərin görüşünə gəlmişik. Bugün Qarabağın Səsi verilişinin aparıcısı mənimlə bərabər, mənim həmkarım, 200-dən çox şeirin müəllifi, efirlərimizin, toylarımızın yaraşığı olan şair İxtiyar Dönməz. Sizləri salamlayıram. Bir daha xoş gördük deyirəm sizlərə. Axşamınız xeyir olsun, əziz izləyicilərimiz. Qarabağın Səsi verilişini həsrət və intizarla hər həftənin birinci günü gözləyən dəyərli, sevimli izləyicilərimiz. Hər birinizə salamlayıram. Xoş gördük Qarabağın Səsi verilişində sizləri və əlbəttə ki, bu günləri çox gözəl, bir-birindən dəyərli, bir-birindən gözəl, hər zaman olduğu kimi gözəl qonaqlarla sizlərin görüşünüzə gəlmişik və Xarı Bülbül ansamblını salamlayıram. Hüseyin çəkiliş studiyasının bütün kollektivini salamlayıram. Xoş gördük sizləri və əlbəttə ki, qonaqlarımızı təqdim edək. Ülviyə xanım, bu günləri bugün bizim gözəl, dəyərli qonaqlarımız iştirak edir ki, əlbəttə ki, mən istəyərdim ki, ilk qonağı mən təqdim edim. Çünki monitorlarda izlədiniz. Bizim dəyərli bir sənətkarımız, mərhum sənətkarımız Səfə Qəhrəmanovun gözəl xanəndəmiz, məşhur xanəndəmiz Səfə Qəhrəmanovun rəsmini siz monitorlarda gördünüz. Əlbəttə ki, biz keçən efir Yaqub Məmmədov, dahi sənətkarımız Yaqub Məmmədovun bir mənsuriyə ritmik muğamı ilə başladıq. Biz qarşımıza məqsəd qoymuşduq ki, hər həftə bir şəxsiyyəti təqdim edək gözəl ifadə ilə, amma bu efir YouTube qaydaları var ki, müəllif hüququ deyilən bir şey var ki, bəli, ona görə qadağa olduğuna görə artıq biz o musiqiləri səsləndirə bilmirik. Sadəcə biz hər həftə bir gözəl bir sənətkarımızın rəsmini monitorlarda sizlərə təqdim edəcəyik və xatırlayacaq. Və Səfə Qəhrəmanov gözəl sənətkarımızı biz rəsmini izlədik. Elə istəyərdim ki, ilk qonağımızı təqdim edəm. Səfə Qəhrəmanovun bacısı, həm də 44 günlük vətən müharibəsinin qəhrəman şəhidi Atayev Taryel Fəxrəddin oğlunun anası Zeynəb ana. Zeynəb ana, xoş gəlmişsiniz. Elnur, mikrofonu ver anaya, çox xahiş edirəm. Zeynəb ana, xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gəlmişsən ana. Çox sağ olun, çox sağ olun. Sizə minnətdarımı bildirirəm. Siz ki, bu təşkilat düzəltmişsiniz. Allah sizdən razı olsun. Mənim qardaşımı siz yad eləyirsiniz, ucaldırsınız. Onun davamçısı Pərzəliyev Elnurdur, Baysoğludur. Nətər deyim, o bu sənəti özü seçdi, mənim qardaşım.
49'da anadan olub, martın 30'unda. O zaman o sənəti seçib Bakıya gedib, həkimlik fakültəsini qutarıb, ondan sonra gəlib əskərliyə gedib, əskəriyyətdən gələndən sonra gedib Asəf Zeynallı adına Azərbaycan Dövlət Universitetini qutarıb, 2000-ci ildə əməkdar artist alıb, 2006-da xalq artist adı alıb, öz sənəti ilə ucalıb, neçə rollarda oynayıb, Leyli Məcnun rolunda oynayıb, ata rolunda oynayıb. Nə qədər danışsam onun nətər deyim, qutarmaz. Teşekkür ederiz Zeynep Hanım. İlerleyen dəqiqələrdə sizlere yine söz verəcəyik. Səfər Qəhrəmanov haqqında əlbəttə Daha ətraflı danışacağıq inşallah. Ülviyə xanım növbəti qonağı təqdim etsin. İstəyirəm sizlərə növbəti qonağımızı təqdim edeyim. Zülfiyə xanım Yusufobanı, xanəndə, müğənni, tədbirlərimizin, toylarımızın yaraşığı Zülfiyə xanım. Xoş gəlmişsiniz əzizim. Çox sağ olun. Mən də başda ixtiyar müəllim olmaqla sizi, Ülviyə xanım, və bu gözəl ansamblı və bu operatorlarımızı hamısını salamlayıram. Hamısını dəstəkləyirəm. Hamınıza uğurlu, xeyirli olsun ixtiyar müəllim bu verilişiniz. Yəni bu verilişin ərsəyə gəlməsində kimin əziyyəti varsa ona minnətdaram. Çox gözəl işdir bu, çox savab işdir bu. Yəni biz də sizin kimi insanlara bizi dəvət eləyir, biz də bəhrələnirik. Bizdə nə olmasa bizi də görürlər. Təşəkkür eləyirəm hər birinizə, hər bir əziyyəti olana. Sağ olun, verilişiniz uğurlu olsun, davamlı olsun. Davamı gəlsin. Teşekkür edirik və növbəti qonağımızı təqdim edim Səfər Qəhrəmanov yadigarı. Səfər Qəhrəmanovun bacısı oğlu və bizim verilişdə əyləşən Xarrub Bülbül ansamblının solisti İlnur Fərzəliyev. Buyur. Çox sağ olun. Mən də salamlayıram. Sizi də, Ülviyə xanımı da, musiqiçilərimizi də. Allah bu verilişi də xeyirli, uğurlu düşərliləsin inşallah hər birimizə. İlerleyen dəqiqələrdə gözəl musiqilər olacaq. Tamaşaçılara deyirəm ki, izləyin, izləmədə qalın. Gözəl musiqilər, gözəl nəğmələr, gözəl sözlər, söhbətlər olacaq inşallah. Bu qədər. Teşekkür edirik. Mikrofonu xahiş edirik. Bizim növbəti qonağımıza təqdim edəsiniz və Ülviyə xanım. Bəli, növbəti buyursun. qonağımızı, verilişimizin ən balaca qonağı. Bugün Nəbini burada görmək bizim üçün çox xoş oldu. İstəyirəm elə onun haqqında biraz məlumat verəm sizə. Avazaltı Uşaq Muğam müsahibəsinin iştirakçısı. Üzeyir Hacıbəyli adına Qarabağ Muğam Mərkəzinin 4-cü sinif şagirdi. Qarayev Nəbi. Xoş gəlmişsən əzizim. Səsini daha gözəl, daha uzun zirvələrdən eşidək inşallah. Buyur. Hər kəsi salamlayıram. Teşekkür edirik. Xoş gəlmişsən Nəbi və Nəbi haqqında bir kəlmədən mən demək istəyərdim ki, Nəbini əmisi Azərbaycan xalqının fəxr ediləsi qəhrəmanlarından biridir. 2016-cı il aprel döyüşlərində qəhrəmancasına şəhid olan xüsusi təyinatların giziri Dilsiz Qarayevin qardaşı oğludur. İnşallah Nəbinin difasında gözəl musiqilər eşidəcəyik. Və aparıcımız Ülviyə xanım Qasımova. Ülviyə xanım. Təşəkkür edirəm əzizim. İxtiyar müəllim, elə istəyirəm fürsətdən istifadə eləyəm. Bugün 26 il silahlı qüvvələrin yaranması günü münasibəti ilə Ali Baş komandamız başda olmaqla bütün Azərbaycan ordusunu təbrik eləyirik. Gününüz, uğurunuz mübarəkdir deyirik təbii ki. Təşəkkür edirik. Ülviyə xanım, mən niyə sizi birinci təqdim etmədim? Çünki şəhid anası əyləşmişdi. Bəli, Ona görə təbii ki. mən sizdən də öncə istədim Təbii ki, ki. şəhid anasını təqdim edim. Əlbəttə ki, Ülviyə xanım həm toylarımızın, həm xına məclislərimizin, həm tədbirlərimizin, həm də gözəl verilişimizin aparıcısıdır. Xoş gördük sizdə Ülviyə xanım. Həmişə belə verilişlərdə inşallah sizlərin səsinizi, gözəl şeirlərinizi eşidək. Keçən səfərdəki maşallah.
Nazır Hacıyevlə bir şeir demişsiniz. Artıq bütün zəylər gəlir ki, Ülviyə xanım hər efir şeir desin. İlerleyen dəqiqələrdə sizlərdən bir gözəl bir şeir İnşallah. eşidəcəyik. Amma istəyərdim ki, elə silahlı qüvvələrin yaranması gününü qeyd etdi Ülviyə xanım. Mən də Ülviyə xanımın sözlərinə qoşuluram. 26 iyun silahlı qüvvələrin yaranması günü münasibəti ilə bütün Azərbaycan ordusunun, bütün Azərbaycan oğullarını, əlbəttə ki, Ali Baş Komandan başda olmaqla bütün Azərbaycan ordusunu mən təbrik edirəm. Bayramınız mübarək olsun. İlk ifanı da balaca xanəndəmizdən eşitək. Çünki Yaşa Azərbaycan mahnısı ifanı. Qarayev Nəbinin təqdimatında Yaşa Azərbaycan eşidəcəyik. Buyur Nəbi. Buyur Nəbi.
Şəhriyar. Təbriz kimi şəhərim var. Şəhriyarla durub qoşa, yaşa Azərbaycan yaşa. Sağların zirvəsində, Koroğlunun nərəsində, Xətainin cəngisində, tarix yazdın hər bir daşa. Yaşa Azərbaycan yaşa. Koroğluyam, fikrim qəti, bizdədir qorqud qeyrəti. Qurtardı vətən həsrəti, azad oldu Laçın, Şuşa. Yaşa Azərbaycan yaşa. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa benim xalqım. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa Azerbaycan. Ay maşallah, Allah qorusun, nə bil səni. Gəl keçəyləş, ay maşallah. Mən deyərdim ki, Allah səni bədnəzərdən qorusun. Allah səni valideynlərinə və elimizə, obamıza, xalqımıza çox görməsin. Ansambldan gözəl bir müşayiət istəyərdim. Bu balaca xanəndəmiz məni tərifətdi də, Ürviyə xanım. Bir şeir demək keçdi könlümdən. Bizim gözəl şairimiz Yasir qardaşımızın bir gözəl bir şeiri mənim diqqətimi cəlb etdi. Və istəyərdim ki, elə bu bayram əhval-ruhiyyəsindəyik. Silahlı qüvvələrin yaranması günü münasibəti ilə 2 gün öncə bayram gününü qeyd edirdik. Mən də istəyərdim ki, bir şeir deyəm. Çünki regionumuzda ən qüdrətli, ən güclü ordusu olan Azərbaycanım haqqında. O Azərbaycan haqqında demək istəyərdim ki, elə bir qeyrətli, vətənpərvər oğullar böyüdüb. 5 ilə itirdiyimiz torpaqlarımızı 44 günə azad edən Azərbaycan oğulları haqqında, Azərbaycanımız haqqında bir şeir demək istəyərdim. Yurt yuvama qonaq eylə, şərik qoşma yetəni. Qapından qov səndən yeyib, öz marağın güdəni. Vətəndaşsan, vətəndaş ol, can kimi sev vətəni. Bayrağın öp, göz üstə qoy. Diz çöküb baş əyəndə, qalx ayağa, fərağət ol, Azərbaycan deyəndə. Bu dünyanın etibarı dərin deyil, üzdədir. Çox insanın verdiyi vəd əməldə yox, sözdədir. Regionda güclü dövlət, güclü ordu bizdədir. Biraz çəkin, qorxuya düş. Hətta onu bəyən də, qalx ayağa, fərağət ol, Azərbaycan deyəndə. Seçəcəkdir millətimiz bir gün ağı qaradan. Araz boyu birləşəcək, sim qalxacaq aradan. Dinimizdir həqqi İslam, şəriksizdir yaradan. Bismillah de, millətimin nanın kəsib yeyəndə. Qalx ayağa, fərağət ol, Azərbaycan deyəndə. Bərk gedirdi ermənilər, bir hücumla saxlatdıq. Bərk gedirdi ermənilər, bir hücumla saxlatdıq. Keyfli, xoşlu günlərinə qara dəsmal bağlatdıq. 44 günə düşmənləri diz çöktürüb ağlatdıq. Məhv elədik Paşinyanı, bizə özün öyəndə. Qalx ayağa, fərağət ol, Azərbaycan deyəndə. Yasir haqqa getmək üçün təlatimli olur yol.
ədaləti gizlədirlər, gül üstünü alır kol. Bircə qarış torpaq üçün savaşmağa hazır ol. Qılınc qurşan, qalxan götür, dəmir libas geyəndə. Qalx ayağa, fərağət ol, Azərbaycan deyəndə. Qalx ayağa, fərağət ol, Azərbaycan deyəndə. Mən Gülmalı qardaşımız, bizim dəyərli ziyalımız Gülmalı müəllimə mən təşəkkür edirəm. Bu şeiri Gülmalı müəllimin dilindən eşitdim mən. Bizim yəni harda işlədiyi haqqında məlumat etməyəcəm, verməyəcəm. Bir toy şənliyində Gülmalı müəllimdən gözəl bu şeiri eşitdim. Həqiqətən də çox xoşuma gəldi. İlk dəfə idi bu şeiri eşitdim. Mən də sevə-sevə verilişdə bu şeiri deməyə özümə borc verdim. Çox qəşəng səsləndirdiniz. Maşallah olsun. Şeir özü də qəşəngdir. Siz də bir başqa səsləndirdiniz. Çox sağ ol Ülviyə xanım və müşahidə görə Ədalət qardaşımıza da təşəkkürümü bildirirəm. Zülfiyə xanımla bir gözəl ifa eşitdik. Bir elanı da nəzərinizə çatdırım. 051 578 72 73 nömrə ilə verilişimizlə əlaqə saxlaya bilərsiniz. Canlı bağlantı yarada bilərsiniz və mahnı və istəklərinizi siz öz rənginizlə bizlərə bildirə bilərsiniz.
sənət var. Ay aman aman aman, yar aman aman, bir zaman boynunda bir pər gördüm, adamlar ucadanlar. Bəxtində parlayan ülkəni gördüm, adamlar ucadanlar. Bəxtində parlayan ülkəni gördüm, adamlar ucadanlar. Əzizim tərsəməni, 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 yaşanıb tərsəməni, tərsəməni, tərsəməni. O qədər cövr eləyib, cövr eləyib, cövr eləyib. Tanımaz görsə məni, görsə məni, görsə məni. Adalar ucadanlar, adalar sıradanlar, adalar ucadanlar, adalar Güne gördüm seni yar yana düştü, adalar ucadanlar. Yürek öyleyip canına düştü, adalar ucadanlar. Yürek öyleyip canına düştü, adalar ucadanlar. Əzizim tərsəməni, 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 yaşanıb tərsəməni, tərsəməni, tərsəməni. O qədər cövr eləyib, cövr eləyib, cövr eləyib. Tanımaz görsə məni, görsə məni, görsə məni. Adalar ucadanlar, adalar sıradanlar, adalar ucadanlar, adalar sıradanlar. Adalar ucadanlar, adalar sıradanlar, adalar ucadanlar, adalar. Teşekkür edirik, çok sağ olun Zülfiyə xanım, gözəl ifaya görə teşekkür edirik. Mən keçid almaq istəyərdim sponsorlarımız haqqında bir məlumat verim. Baş sponsor, verilişimizin baş sponsoru Alsu Mol Ticarət Mərkəzi, Ağdam Ağcabədli yolunun üstündə, Şərəxanlı kənd ərazisində, orta məktəblə üzbəyiz bir gözəl bir məkanda yerləşir. Tikinti materialları, min bir xırdavat və məişət avadanlıqları Alsu Mol Ticarət Mərkəzində. İkinci sponsorumuz haqqında məlumat vermək istəyərdim. Ağcabədli rayonunun Kəhrizli kənd ərazisində yerləşən Ay İşığı Ailəvi İstirahət Mərkəzinin mən bütün kollektivinə və rəhbərliyinə təşəkkürümü bildirirəm. Anar bəy, çox sağ ol, var ol deyirəm. Anar bəy, həqiqətən də sizin bizə qarşı göstərdiyiniz bu diqqət, bu qonaqpərvərlik, belə deyək də, hər adama qismət olmur, hər adamın o ürəyi sizin kimi geniş olmur. Mən təşəkkürümü bildirirəm, çox sağ olun, var ol deyirəm. Aha, deyəsən sürət rejissorumuz bizə artıq məlumat verir ki, telefon zəngimiz var. Studiyaya zəngimiz var. Görək, ilk zəngimiz kimdəndir? Alo. Axşamınız xeyir olsun, xanım. Başlayın. Bağışlayın, özünüzü təqdim edin. Salam, axşamınız xeyir olsun İxtiyar müəllim. Axşamınız xeyir. Sizdən danışan Zübədəlli Kənd Uşaq Musiqi Məktəbinin direktoru Məhbubə Əliyevadır. Ay maşallah. Mən sizin verilişləri izləyirəm. Hər həftə baxıram. Çox bəyənirəm, çox xoşuma gəlir. Elə bilirəm ki, tezliklə bütün xalqımızın və baxanların hər birinin sevimli verilişinə çevriləcəkdir. İlk olaraq verilişdə iştirak edən qonaqlarımızı, yaradıcı heyəti, layihənin rəhbəri olaraq sizi,
şair İxtiyar Dönməzi öz şirin səsi ilə verilişə rəng qatan aparıcımız Ülviyə xanımı salamlayıram. Daha sonra şəhid Atayev Tariyelin anası Zeynəb ananın qarşısında və onun timsalında bütün şəhid analarının qarşısında baş əyirəm. Ansamblın solisti Elnur Fərzəliyev, Nəvi balamızı Zülfiyə xanımı salamlayıram. Sizin söylədiyiniz şiir məni o qədər mütəəssir elədi ki, çox gözəl bir şiirdir. Yasir bəyə öz təşəkkürümü verilişin vasitəsilə bildirirəm. Təşəkkür edirik Məhbə müəllimə və onu da qeyd edim ki, verilişimizin elə açılışında ilk qonağımızın biri də Məhbə müəllimə idi. Məhbə müəllimə, siz bütün kollektivi salamladınız. Mən istəyərdim ki, bütün kollektiv adından, qonaqlar adından mən də sizi salamlayım. Salamla dindirdik ədəl hər kəsi, salamla oxunub eşqin nəğməsi. Dilimin, dinimin əziz kəlməsi, Allahın eşqinə nəşirin kəlam. Ay Məhbubə müəllimə, əleyküm salam. Çox sağ olun müəllim, çox sağ olun. Sizin verilişdə Zülfiyə xanım iştirak edir. Onun şaqraq səsi, şirin nəğməsi ilə ürəklərə yol açan bir müğənnidir. Və mən ona müğənni yox, xanəndə deyirəm. Və hər birinizə bu verilişdə hər kəsin əziyyəti ki var, onların hamısına təşəkkür edirəm. Çox sağ olun, var olun. Ən baxımlı verilişlərimdən biridir. Mən daim bu verilişi izləyirəm. Təşəkkür edirəm Məhbə müəllimə zənginizə görə. Çox sağ olun, var olun deyirik və əlbəttə ki, bizi çox qürurlandırdı, bizi çox sevindirdi Məhbə müəllimin gözəl bəstəkarının zəngi. Növbəti ifa siz deyin. Bəli, kimdən eşidək? Növbəti ifamızı Elnur Fərzəliyevdən eşidəcəyik. Elnur müəllim, buyurun. Elnur Fərzəliyevdən gözəl bir ifa eşidək. Əlbəttə ki, irəliyən dəqiqələrdə növbəti verilişə qoşulmaq istəyən tamaşaçılarımızı da biz telefon vasitəsilə izləyəcəyik. Hiç bilmediğin nece sevdiyse ben, hiç bilmediğin nece sevdiyse ben, hiç bilmirik indi nece yayılan. Gören nece ayrılırmış seven, gören nece ayrılırmış seven. Bilirsen sen deyelece ayrılan, deyelece ayrılan. Gelmeli ki değildin sen, gelmişsen. Ben tapsızam, ben sen niye gelmişsen? Son görüşen kara nefes gelmişsen, kurban olum otur dinden ayrılan, kurban olum otur dinden ayrılan, ayrılan. Bu sevgidən sən qorxursan, eybi yox. Mən sevərəm ikimizin yerinə. Bu eşq üçün bir gün dara çəksələr, mən gedərəm ikimizin yerinə. Min əzabdır sənsiz keçən hər günüm. Unutmuşam yaxşı yaman fərqini.
Bu sevginin dağ əridən dərdini mən çəkərəm ikimizin yerinə. Gül deyirəm, gül qəlbinə deyirəm. Ayıldır mən sənin üçün Tanrı yazmış şeirəm. Dodaqların inciməsin deyirəm. Mən öpərəm ikimizin yerinə. Yoksa birden gözlerini yaş tutar, uzağından özünü kargış tutar. Yoksa birden gözlerini yaş tutar,
məhəbbətim Ayıq məhəbbətim Son məhəbbətim Gəlik məhəbbətim Son məhəbbətim Teşekkür edirik, çok sağ olun, var olun deyirik. Ülviyə xanım, növbəti qonağa söz vermək istəyəcəm, amma rejissorumuz yenə məlumat verdi ki, zəngimiz var. Telefon xəttində növbəti qonağımız var. Onunla danışaq, onunla əlaqə saxlayaq. Telefon xəttində Görək kimdir? kim var? Görək kim var? Alo. Alo. Salam. Alo. Salam, salam. Özünüzü təqdim edin. Telefon xəttində kimdir bizimlə danışan? Amaliya xanımdır sizi salamlayıram. Amaliya xanım, bizlər də sizlər salamlayırıq. Oradakı qonaqlarımızı da salamlayıram. Çox sağ olun əzizim. Biz də sizi salamlayırıq. Qarabağın səsi verilişinin bütün kollektivi adından sizlər Şəhid salamlayıram. ailəsi olan şəhid anasını salamlayıram. Şəhidlərin ruhu qarşısında baş əyirəm. Onların analarının əllərindən öpürəm. Çox sağ olun Amaliya xanım. Onlar da sizlər salamlayır. Mən biraz həyəcanlıyam. Oradakı qonaqlarımızı da salamlayıram. Onlara uğurlar arzulayıram. Elnur qardaşıma, dostumuza, Zülfiyə xanıma uğurlar arzulayıram. Amaliya xanım, onlar da sizlər salamlayır. Qüvvət versin. Amaliya xanım. Bəli, bəli. Siz salamlayıram, Amaliya xanım dediniz, amma tamaşaçılar bilmədi hansı Amaliya xanım. Amaliya xanım, bax bizim bu verilişdə əyləşən bu balaca xanəndəmiz Nəbinin ilk müəlliməsidir və Hindar qəsəbəsindən gözəl toylarımızın da el şənliklərində gözəl xanəndəlik edən, müğənnilik edən Amaliya xanım, el sənətkarı. Amaliya xanım, salamlayıram sizləri. Salam, salam olsun. Hamınıza salamlayıram, hamınıza. İxtiyar müəllim, çox dəyərli bir insan, dəyərli qardaş. Gözəl qiraətçi İxtiyar müəllimi, Ülviyə xanım, sizi salamlayıram. Sağ olun əzizim. Amaliya xanım yetərincə sevilir bütün. Təşəkkür edirik. Bir istəyiniz varmı bax bu tələb şagirdinizdən? Mən Nəbi balamıza həyatda uğurlar arzulayıram. Nəbi mənim çox gözəl şagirdimdir. Nəbi həm də babasının, atasının yolun davam eləmək istəyir. Allah Nəbi müəllimə rəhmət eləsin. Məmməd ağa qardaşımın atasına. Onun da belə gözəl səsi var idi. Mən arzulayıram ki, Nəbi müəllim kimi bizim bu kiçik Nəbi balamızda uğurlar gətirsin. Özünün həyatında, nə bilim, gözəl-gözəl zirvələrdə olmağını arzulayıram. Səsi ucalardan gəlsin. Mənim kiçik Nəbi balam. Təşəkkür O mənim edirik. balam deyirdim mən ona həmişə. Təşəkkür edirik. Bizə məlum oldu ki, həm babanın adını daşıyır, həm də sənətini daşıyır. Amaliya xanım, sizin müəllim Bəli. kollektivindən musiqiçilər arasında bir gözünüzə bir dəyən bir şəxs oldu, bir tanış simalardan. Bəli, bəli, Kamaləddin müəllim, mənim müəllim yoldaşım. İmtahanı 5 ilə, attestasiya imtahanını 5 ilə yola vermiş. Kamaləddin müəllim, mənim müəllim yoldaşım. Allah ona can sağlığı versin. Gözəl tələbələri var. Ondan sonra nə bilim, gözəl məclislər idarə eləyir, tədbirlərdə iştirak eləyir. Kamaləddin müəllim çoxdan sənətkarıdır. Biz Kamaləddin müəllimlə hər musiqinin sirlərini öyrənmişik. Təşəkkür edirik zənginizə görə. Çox sağ Allah olun. Safa Qəhrəmanova da rəhmət eləsin. Onun ruhu qarşısında mən baş əyirəm. Safa Qəhrəmanov çox gözəl sənətkarıdır. Allah onda davamçısı olan başçı oğlu Elnur müəllimə can sağlığı versin. Təşəkkür edirik. Çox sağ olun zənginiz üçün. Sizlərə minnətdarlığımızı bildiririk. Onu da qeyd edək ki, bu günləri bizim Xarı Bülbül ansamblının Mən ansambla da təşəkkür eləmək istəyirəm. Mənim orada dəyərli, bir-birindən dəyərli sənət yoldaşlarım əyləşirlər. Onlara minnətdarlıq eləyirəm. Çox gözəl sənətləri var, çox gözəl insandılar. Təşəkkür edirik. Hamısının mənə hörməti var, mənim də onlara hörmətim var. Təşəkkür edirəm hər birinizə. Verilişiniz baxımlı olsun, İxtiyar müəllim, Ülviyə xanım. Növbəti verilişlərimizdə sizləri görmək istəyərdik, Amaliya xanım. İnşallah, inşallah.
Sağ olun Amalya xanım. Bütün Hə, Qarabağın sağ səs ol, üzvləri, sağ ol. hər kəs Xarı Bülbül ansamblı sizlərə salamlarını çatdırır. Telefon xəttinə. Sağ Çox olun. Gün Amalya xanım sizlərə bir daha çox sağ olun, var ol deyirəm və keçid alaq elə Amalya xanımın tələbəsinə. Bəli, sözü yenidən Nəbiyə verəcəyik. Nəbinin ifasında gözəl bir musiqi işlədəcəyik. Buyur Nəbəzim. Nəbi mikrofonu ver, xahiş edirəm. Səhnəyə getməmişdən qabaq Nəbi. Mikrofonu al. Amalya xanım ilk müəllimləriniz olub. Sonra o müəllimləriniz kim olub? Onların da adını çək, xahiş edirəm. Üstümdə əməyi olan ilk öncə başda Amalya müəlliməyə, Şəmsdan müəllim və Əhəd müəllimə özlərinin təşəkkürümü bildirirəm. Çox sağ ol. Var ol. Hər üçü bizim gözəl sənətkarlarımızdır. Buyur səhnəyə, Buyur, gözəl Nəbi. bir ifa.
Ay maşallah. Allah korusun. Gel Nəbi, gel əyləş, gel əyləş. Bu nə gözəl ifa. Sən ürəyin istəyən vaxtı Nəbi zəng elə, sənin verilişimizin qonağısan və bir zəngimiz də var deyəsən, eləmi? Alo. Axşamın xeyir olsun. Abətiniz xeyir olsun. Fikrət müəllimdir, səs rejissorumuz dedi Afşar elindən. Fikrət müəllimdir, mən Zənginiz bizi kanala sevindirdi. baxırdım, belə baxımlı kanala baxırdım. Bir də TikTokda qabağıma çıxdı. YouTube'da bağışdım. YouTube'da qabağıma çıxıb baxırdım. İxtiyar müəllim, bizim gözəl sənətkarımız, bizim gözəl şairimiz aparır o verilişi. Allah can sağlığı versin, ömür versin. Daimli baxımlı olsun. Başta şəhid anamız olmaqla bütün oradakı qonaqların hamısını təbrik edirəm. Uzun ömür can sağlığı arzu edirəm. Arzum budur ki, bütün o verilişi hər zaman belə baxımlı olsun. Biz də baxaq, dəyərim belə deyəklər, sənətkarlarımız tarixsiz. Dəvət edirsiniz, var olun, sağ olun. Sağ ol, Allah Fikrət sizə müəllim. dəyməsin. Telefonu Allah verilişin daha da baxımlı, daha da çox eləsin inşallah, yüksək eləsin. Təşəkkür edirəm. Telefonu diktafondadirsə diktafondan çıxardın, çox xahiş edirəm. Bəli? Diktafonda deyil ki telefonunuz. Yox, bu kafanın deyil, yox. Hə, çox sağ olun, var olun. Bizim üçün doğma olan, bizim hər bir zaman sənətkarlara dəyər verən Afşar elindən mən sizlərin hər birinizə təşəkkür edirəm. Böyük bir hörmət, böyük bir diqqət, böyük bir qonaqpərvərlik görmüşəm mən həmişə Afşar elindən. Allah Afşar elinin gözəl sənətkarları olan böyük şairimiz mən deyirəm, Türk dünyasının böyük şairi Şöhrət Afşarın ruhunu şad eləsin. Bəli. Allah qənə rəhmət eləsin. Ataman Afşaroğlu'nun ruhu şad olsun və bizim dəyərli qardaşımız, dostumuz, elə Nofəl qardaşımızın Allah ruhunu şad eləsin, gitara ifadəsi. Gözəl sənətkarlarımız çıxıb. Allah ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin, gözəl sənətkarlar yetişir, gözəl sənətkarlarımız var. İxtiyar mənim də bizim Afşar elinin elə bir bilərdə ən sevimli qardaşı, elə bir ki, bu kəndin sakinidir. Bütün kənd, uşaqdan biz böyüyə qədər, axtaqlara qədər hamı o kişiyə hörmət edir, o kişinin belə deyək ki, adı gələn yerdə, onun həqiqətən İxtiyar mənim adı gələn yerdə burada heç bir şey olamaz. Elə bir ki, hamı ona fəxr edir. Allah ona can sağlığı versin, onun verilişi daha da baxımlı olsun. Gözəl sənətlərə dəvət edir. Allah onu var eləsin. Sizlə bir yerdə, bütün kollektinin hamısını çox sağ olun deyirəm, orada zəhmət keçənlərin, hər kəsə çox sağ olun, var olsun deyirəm ki, o elə gözəl veriş aparırsınız, gözəl veriş hazırlayırsınız, sağ olun. Təşəkkür edirik, Gözəl sənətkarlara dəvət edirsiniz, onlara dəyər verirsiniz, sağ olun, var olun. Təşəkkür edirik. İnşallah subaylarımızın toy mərasimlərində gələ belə kollektivlə bərabər iştirak edir. Çox sağ olun zənginizə görə. Təşəkkür edirik Fikrət müəllim. Çox sağ olun. Sağ olun. Mən çox şad oldum, düşə bildim oraya, o verilişə düşə bildim. Ürəyimdə keçən sözləri deyə bildik. O şəraiti bizə yaratdırsın, sizə minnətdaram, var olun. Təşəkkür edirik. Çox sağ olun, var olun deyirik və qəhrəman şəhid anası Zeynəb ana. Bu günləri biz bu verilişimizdə Səfa Qəhrəmanovu xatırladıq, sizin qardaşınız. Mən sizə bir sual vermək istəyirdim. Mikrofonu xahiş edirik anamıza təqdim edin. Səfa Qəhrəmanov neçə yaşından başladı bu xanəndəliyə? Bir də ki, bir söz soruşum Zeynəb ana, tam səmimidə. Toydan çıxıb gələndə, o vaxt bu telefon yox idi də belə əlaqə salmaq. Bir gəlib heç bir sizə baş çəkirdimi? Bir sizin bir cibinizdə belə deyək də bir pul xərcliyi qoyurdu mu rəhmətlik? Buyur. Həmişə o məni, vapşım bir məni yox, nə qədər qoxum əqrəba var kəndimiz, bütün Ağcabədi zonasının istədiyi qədər hörmət eləyib ki, qarşılayıb onları ki, belə nətər deyim, heç vaxt onların sinəsindən qaçmayıb. Həmişə o çalışıb ki, nəsə yaxşıya doğru eləsin, yaxşı hərəkətlər eləsin. Daimi də məni yox, vapşım o atanı, ananı, bacını, qardaşını çox həddən artıq. Məndə olan məlumata görə bizim kimi siz də çox uşaqlı ailə olmuşsunuz. Səfa müəllim ailənin neçənci uşağı idi? Böyük birinci. 10 uşaq olmuşsunuz da? Bəli. 7 bacı. 7 bacı, 3 qardaş olmuş. 3 qardaş. Neçəsi durur? Elə hamısı durur bir cürnası. Biz də ondan. Allah ruhunu şad eləsin. Çox sağ olun. Allah köməyinizə dursun. Bu günləri yəqin ki siz də bir qürurlandınız qardaşınızın. Bəli. Çox həddən artıq. Təşəkkür edirik Zeynəb ana. Gəlişiniz üçün sizə təşəkkür edirəm. Təşəkkürümü bildirirəm kollektivinizə, sizin kimi təşkilatçılara çox böyük hörmətim var sizə. Tüm kollektivinizə uğurlar arzulayıram. Təşəkkür edirik. Çox sağ olun. Ülviyə xanım,
hansı qonağa dəvət edək səhnəyə? İstəyirəm yenidən Zülfiyə xanıma söz verək. Onun ifasında gözəl bir mahnı işləyək. Buyurun Zülfiyə xanım. Zülfiyə xanım buyur. Amma Ülviyə xanım, tamaşaçılar zənglər ediblər ki, Ülviyə xanım bir arada bir şeir desin. Çox xahiş edirəm bir arada bir sizin bir şeirinizi. İnşallah ixtiyarım, inşallah. Ferhat Hüseynoğlu. Uyma her zülfü kara, sevgili canana könül. Uyma her zülfü kara, sevgili canana könül. Bu vefasızlar ederler seni divana könül. Mümkün oldukça çalış yanmayasan eşk adına. Mümkün oldukça çalış yanmayasan eşk adına. Şemiden gönle çekir pervane gönül. Ey mənim dünyamı dağıdıb gedən, özünə bir dünya qura bildinmi? Bəs mənsiz yaşaya bilməyəcəydin. Yaşaya bildinmi, qala bildinmi? Bəs atıb getmirdi sevən sevəni. Yaşaya bildinmi belə təkiyəni? Hardasa, haçansa ortaq dost görüb, məni kimlərdənsə sora bildinmi?
Üşürdün gülə tirli yay oldum. Ulduz dedin, güneş oldum, ay oldum. Yoxluğundan xəzanlara tay oldum. Bir həsrət var, bir ayrılıq, bir də mən. Necə olum, sən olmayan yerdə mən. Çay daşıyam, su qopsa da çaydıyam. Qarda, qışda gəzməməli yaydıyam. Sevgim o taydadır, mən bu taydıyam. Sən həsrətə pəncərəsəm, pərdə mən. Necə olum, sən olmayan yerdə mən. Payızın yarpağı tək saralmışam. Ömrü satıb son bir görüş almışam. İki dünya arasında qalmışam. Sürünürəm sevgi adlı pirdəmən. Necə olum, sən olmayan yerdəmən. Ay Ülviyə xanım, vədə verdin, aylar ötdü, il oldu. Mən gözlədim, gözlə deyən dil oldu. Ürək qoyub getdin, yandı, kül oldu. Çətin dözəm, sənsiz adlı dərdəmən. Necə olum, sən olmayan yerdəmən. Buyur Zülfiyə xanım. Güldə olsaydı vəfa, xar ilə yar olmaz idi. Güldə olsaydı vəfa, xar ilə yar olmaz idi. Bülbülün ahı yayılmazdı Gülistana könül. Sənsiz yaşamaram, ölərəm demə. Sən mənə əlinlə qıyan adamsan. Pis gündə yanında olaram demə. Sən məni pis günə qoyan adamsan. Sən indi hamıdan dandığın eşqdən, güya ki oduna yandığın eşqdən, əbədi, ömürlük sandığın eşqdən. Ay şair, cəmi bircə ilə doyan adamsan. Sən məni pis günə qoyan adamsan. Aha. Deyəsən, Ülviyə Zülfiyə xanımla mən tək. Məndən belə asan ayrılıb getmə. Bir gün sıxılarsan, ehtiyatlı ol. Neçə göz dikilib qədəmlərinə, gözlə yıxılarsan, ehtiyatlı ol. Acı doğru xoşdur şirin yalandan, büdrəmə yapışmaz kimsə qolundan. Bir gün mən verdiyim soyuq salamdan, alışıb yanarsan, ehtiyatlı ol. Bir xəbərsən o vaxt əvər halımdan. Aləm məni, mən də səni sevirəm. Sən gülürsən, ağlayıram sevdiyim. Sən sevinci, mən də qəmi sevirəm. Buyur Zülfiyə xanım. Belə güldə olsaydı vəfa, xar ilə yar olmaz idi. Bülbülün ahı yayılmazdı Gülistana könül.
möhtəşəm bir ifa. Çox sağ ol. Növbəti ifamızı Elnur Fərzəliyevdən eşidəcəyik. Elnur müəllim, buyurun o möhtəşəm ifalarınızdan növbəti birini səsləndirin. Qonaqlarımız da, elə izləyicilərimiz də sizin ifanızı gözləyir. Saçlarıma rüzgar değdi, elin gibi, elin gibi. Ben o rüzgarı tanırım, gül kokulu tenin gibi. Ben o rüzgarı tanırım, gül kokulu tenin gibi. Saçlarıma rüzgar değdi, elin gibi, elin gibi. Saçlarıma rüzgar değdi, elin gibi, elin gibi. Ben o rüzgarı tanırım, gül kokulu telin gibi. Ben o rüzgarı tanırım, gül kokulu telin gibi. Sağım yalan, solum yalan, giden yalan, dönem yalan. Baktım gördüm dünya yalan, senin gibi, senin gibi. Sağım yalan, solum yalan, giden yalan, dönem yalan. Baktım gördüm dünya yalan, senin gibi, senin gibi. Sen gideli yüreğime demdir, gözlerime keder düşürmemdir. Sen gideli yüreğime demdir, gözlerime keder düşürmemdir. Kara tele solan solan ben düşür, kara tele solan solan ben düşür. Kayıp gülüm tanıtmışam seni, kayıp gülüm tanıtmışam seni. Sen gideni şaxta vurub sözüm, təbəssümüm tərk edibdi üzüm. Sen gideni şaxta vurub sözüm, təbəssümüm tərk edibdi
Qayıt gülüm Darıxmışam səni Qayıt gülüm Darıxmışam səni Təşəkkürümüzü bildiririk. Zülfiyə xanımın verilişimizə bir tort hədiyyəsi var. Tort şirini gətirib. Zülfiyə xanım təşəkkür edirəm əzizim. Çox sağ olun. Hüseyin, tortumuzu gətir verilişimizə. Zülfiyə xanım minnətdaram. Çox sağ olun. Siz sağ olun. Mən də minnətdaram. Zəhmət Bəlkə çəkmisiniz. bəyəxlarım qeyd eləmədim. Düz məni biraz üzrü sayı mən bu şəhid anamızın qarşısında və şəhidlərimizin qarşısında baş əyirəm. Ömrümüz boyu onlara borcluyuq. Və Allah bizim mərhum sənətkarımız Səfa müəllimə rəhmət eləsin. Mən onunla bağlı bir şey söhbət etmək istəyirəm. Mən hardasa sənətə təzə çıxmışdım, bir 2 il olardı da, belə bir dəfə təsadüf ondan biz bir yerdə olduq, bir böyük tədbirdə. Ağcabədi rayonunda rəhmətli Hüseyin Həsən Küskünün yubileyi idi, böyük yubileyi idi, mədəniyyət evində keçirilirdi. Orada məni də dəvət eləmişdilər, Səfa müəllim də oradaydı, yəni Bakıda onu çağırıb gətirmişdilər, tanınmış sənətkarlardan və orada özü bir belə interesli zarafatları vardı onun. Deyirdi ki, mən bu sənətin Titanik gəmisiyəm. Belə bir ifadələr işlədir demişə. Nəysə dedilər ki, orada ilk öncə sözü Zülfiyə xanıma verin. Zülfiyə xanım orada bir şahnaz oxusun. Rəhmətli Həsən Küskünün bir qəzəlin verdilər. Mən həmin anda onu böldüm, saldım şahnaz muğamının şöbələrinə, qoydum qabalın içinə belə. Şahnazı oxudum. Nəysə orada da bir-iki adam belə dedilər ki, Ağcabədli balası olduğunu mütləq burada sən bildirməlisən də. Nəysə mən çıxdım, inanın ki, Allaha and olsun. Şahnaz muğamını oxuyarkən inanın ki, şırıqqadan, səsdən mənə bir həyəcan gəldi də, özüm də təziyəm sənətdə. Ta o qədər səs, gül, ta səhnələr də susmur da, yerdən hamı çığırır, hamı bir ağızdan çığırır. Nəysə mən oxudum, qutardım. Gəldi, yanaşdı mənə, dedi ki, qızım sən hardansan? Dedim ki, mən Ağcabədiliyəm və Üzeyir Hacıbəyov, biz o nəsildənikdə, Üzeyir Hacıbəyov nəsliyik. Dedi ki, qızım, halal olsun sənə, amma sənin çox gözəl gələcəyin var, sən elə bir xanəndə olacaqsan ki, inan ki, dedi, belə şaqraq səs hər qadına verilmir də, qismət olunmur da. Orada yəni dedi, mən o qədər sevindim ki, yəni mənim yerimdən, yurdumdan belə oxuyanlar çıxmağını Allah rəhmət eləsin bir daha və sizə də təşəkkür eləyirəm, minnətdaram, sağ olun dəvətiniz üçün, bir daha sağ olun. Təşəkkür edirik. Verilişiniz tort kimi şirin olsun. Təşəkkür edirik. Çox sağ olun. Yəni hədiyyə görə də çox sağ olun. Var olun deyirik və elə sponsorlarımız haqqında bir məlumat verim. Ondan sonra Zeynəb ana ürək sözü varsa Zeynəb ana bir kəlmə deyər. Sonra Elnur sizin duet şəklində bir ifanızla verilişimizdə yekun vurarıq. Bəli. Fürsətdən istifadə edib verilişin baş sponsoru Alsı Mol Ticarət Mərkəzinin rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk. Ağdam Ağcabədi yolunun üstündə Şərəfxanlı kənd ərazisində orta məktəblə üzbəyiz bir gözəl məkanda yerləşən Alsı Mol Ticarət Mərkəzində siz alış-veriş üçün hər birinizi dəvət edirik. Gözəl keyfiyyətli mallar, sərfəli qiymətlər Alsı Mol Ticarət Mərkəzində. Hacı Faiq qardaşımıza mən təşəkkür edirəm və bütün rəhbərliyə təşəkkür edirəm. Eləcə də bizim üçün çəkiliş etmək üçün bizə bir gözəl şərait yaratdığı üçün Kərizli kəndində ərazisində yerləşən Ay İşığı Ailəvi İstirahət Mərkəzinin mən bütün kollektivinə təşəkkür edirəm, rəhbərliyinə təşəkkür edirəm. Anar bəy, sizlərə çox sağ ol, var ol deyirəm, təşəkkür edirəm. Belə bir qonaqpərvərliyinə görə, belə bir diqqətinə görə çox sağ ol, var ol deyirəm və Zeynəb ana mikrofonu təqdim edə Zeynəb anaya. Zeynəb ana, yekununda bir ürək sözüm varmı? Mən onu da demək istəyərdim ki, Zeynəb ananın övladı, elə Səfə Qəhrəmanov nəslindən olan qəhrəmanımız Taryel Atayev, Şuşuya qədər döyüş yolu keçən bir qəhrəmanımızdır. Noyabrın 11-i günü səhv etmirəmsə,
yox, dəfnin deyirəm. 8-də şəhid olub, 11-də dəfn etmişik. Və Allah ruhunu şad eləsin deyirəm qəhrəmanımızın da Allah o iki gözəl balasını göz dolusu versin sizlərə. Mən də sizə bir şad xəbər demək istəyirəm ki, prezidentimizi Allah saxlasın. Təzəlikdən onlara medal təqdim elədilər. Ücret çıxdı da. Gözəl. Bütün Ağcabədli şəhidlərimizin hamısına, o verilməyənlərin. Sizə təşəkkürümü bildirirəm, İxtiyar müəllim. Sizin kollektivinizə, xanımlara təşəkkürümü bildirirəm. Çox sağ olun. Və bir məlumat aldım mən. Eşitdiyimə görə şəhidin adını daşıyan bir körpə nəvəniz olub. Bəli. Ay maşallah. Bax, onun toyunda gələ iştirak edək. İnşallah. Evet, çox sağ ol Zeynəb ana. Gəlişiniz üçün təşəkkür edirəm. Elnur, çox sağ ol ananı bu verilişə getdiyin üçün. Təşəkkür edirəm. Verilişimizin elə bu gözəl dəqiqələrində istəyirəm ki, Xarı Bülbül ansamblından bir solo ifa eşidək.
Ve bir daha yekunda güzel bir ama duet şeklinde bir ifa istəyərdim. Zülfiyə xanım, Elnur Fərdəliyev. Hər ikinizi dəvət edirik. Güzel bir ifa ilə verilişimizə yekun vururuq. Gecəniz xeyrə qalsın. Növbəti görüşlərə dək deyirik. Kurban kesip hicranına